Salam əziz şagirdlər, 8-ci sinif ingilis dili dərsliyinin yeni dərsini keçirik. Unit 6, Lesson 2, yəni bölmə 6, dərs 2. Açdıq dərsliyimizi, baxırıq 2-ci dərsə uşaqlar. Və-yə leisure, zə-yə pleasure, yəni harada istirahət, orada əyləncə. Baxıram 1-ci tapşırığa, match a country or a city to the activity. Burada sol tərəfdə şəhərlərin və ölkələrin adları qeyd olunub. Burada sağ tərəfdə isə həmin ölkələrdə ola biləcək məşğuliyyətlər. Amma diqqətli olun, burada, məsələn, burada Spain yazılıb, İspaniyada qarşısında yazılıb ki, piramidaları səfər etmək. Bu, İspaniyaya aid deyil. Yəni, sadəcə burada sıralama necə gəldi düzülüb. Ona görə diqqətli olun, yəni qarışdırmayın. Və ona görə də deyir ki, burada ölkələrlə şəhərləri burada olan uyğun, düzgün məşğuliyyətlərlə birləşdirin. Bunu da özünüz internetdən araşdırıb tapa biləcəksiniz. Və sonra da deyir ki, discuss which country city would like to visit. Yəni, müzakirə edin ki, hansı ölkəyə, hansı şəhərə səfər etmək istərdiniz. Və burada da 3 dənə ifadə verilib ki, bunlardan istifadə edək. Həmin ifadələr barəsində danışmaq istəyərdim. Birinci ifadə, I'd like to go. Mən getmək istəyərdim ifadəsidir. İkinci ifadə, I'd rather go. Mən getməyi daha üstün tutardım, daha üstün hesab edərdim. I'd better go, yəni getsəm daha yaxşı olardı kimi tərcümə edilir. Ancaq uşaqlar, belə ümumən hansını harada işlədəcəm deyə bir çaşqınlıq yaşayırsınızsa, mən sizə deyim ki, bu üç ifadənin elə də bir-birindən böyük bir fərqi yoxdur. Yəni, hansını istəsəniz istifadə edə bilərsiniz, sadəcə çeşidlilik olsun. Yəni, məsələn, sırf bir dənə I'd like to go götürüb, ancaq bütün cümlələrdə ondan istifadə eləməyin. I'd rather go da deyin, I'd better go da deyin, olar. Məsələn, nümunə olaraq mən bir cümlə təqdim edim. I'd rather go to Baku, mən Bakıya getməyi üstün tuturam. I'd like to go to see the Maiden Tower, mən Qız Qalasını görmək istəyirəm. Eynən, siz də bu cür istədiyiniz şəhərin, ölkənin, orada olan məşğuliyyətdən istifadə edərək cümlələr qura bilərsiniz. Mən də burada səhifənin aşağı hissəsində baxıram. Aşağı hissədə interesting to know var. Yəni, bunu bilmək maraqlıdır. The lighthouse of Alexandria was so celebrated in the ancient world that Pharos became the Greek word for lighthouse, as well as in many other languages, including French, Italian and Spanish, Portuguese and even Swedish and Bulgarian. İskəndəriyyə mayakı qədim dünyada o qədər tanınmış idi ki, Faros Yunanca mayak sözünə çevrildi. O cümlədən bir çox başqa dillərdə də o cümlədən fransız, italyan və ispan, portugal və hətta İsveç və bolqar dillərində də mayak sözünə çevrilmişdi. Sonra the great pyramid was the tallest man-made construction in the world for almost 4,000 years until Lincoln Cathedral with its 160-meter spire, a tall pointed structure on the top, was built in AD 1311. Burada AD, after death, yəni eramızın 1311-ci ili nəzərdə tutulur. Bir də before var, o da əvvəl mənasındadır. Burada bu cümlədə də deyir ki, eramızın 1311-ci ildə Lincoln Kafedralı da katedral olmalıdır, səhv eləmirəmsə, 160 metr hündürlüyü ilə yuxarısı iti uclu hündür tikili. Tikilənə qədər böyük piramida demək olar ki, 4000 il ərzində dünyanın ən hündür süni tikilisi idi. Keçdim ikinci çalışmaya. İkinci çalışmada deyir ki, discuss a question and match the cities to the pictures. What do you know about Baku, Vienna and New Orleans?
3 tane şehir adı verilib. Yəni Bakı, Viyana və də New Orleans. Bu da həmin şəhərlərə aid belə deyim, şəkillərdir. Və buradakı yəni adları şəkillərlə uzlaşdırmalısınız və sonra onlar haqqında danışmalısınız. Yəni təbii ki bildiklərinizi. Təbii ki də və onlar haqqında da məlumatları internetdən də əldə edə biləcəksiniz. Bir də ki şəkilləri uyğunlaşdırmasının şəkillərin üzərinə diqqətli baxın. Yəni ipuclar şəkillərin üzərindədir. Mən də keçdim 3-cü çalışmaya. 3-cü çalışmada deyir ki, read the text and find which city each paragraph is about. Yəni mətnini oxuyun və tapın ki, bu hər paraqraf hansı şəhər haqqındadır. Okay. Gəlin baxaq. It's the largest city in Louisiana, the USA. Bu, ABŞ-ın Louisiana ştatının ən böyük şəhəridir. It stands on the bank of the Mississippi River and is a busy port and tourist center. Mississippi çayının sahilində dayanır və liman və turizm mərkəzidir. With a population of about 550,000. It is a very cosmopolitan city with immigrants from many countries. Təxminən 550 min əhalisi olan, bir çox ölkədən gələn immigrantların yaşadığı çox kosmopolit bir şəhərdir. People from all over the world always visit it to see its famous Mardi Gras Carnival. Dünyanın hər yerindən insanlar həmişə məşhur Mardi Gras karnavalını görmək üçün buraya baş çəkirlər. There are many old buildings and excellent restaurants in the city. Şəhərdə çoxlu köhnə tikililər və əla restoranlar var. Uşaqlar, videonun bu yerində böldüyüm üçün mənə bağışlayın. Artıq Instagram səhifəmi də aktiv bir şəkildə istifadə etməyə başlamışam. Burada sizlər üçün çeşidli lüğətlər, qrammatika məlumatları paylaşacağım. Mənə dəstək olmaq üçün Instagram səhifəmi izləyin zəhmət olmasa, Instagram səhifəmin linkini videonun açıqlama hissəsindən əldə edə bilərsiniz. İndidən təşəkkürlər, çox sağ olun. Uşaqlar, YouTube analizinə əsasən kanalımızı ortalama olaraq 5000 insan izləyir və ancaq bu izləyicinin 85%-i kanalımıza abunə olmayanlardır. Buradan, yəni həmin şəxslərə səslənirəm ki, kanalıma abunə olun, bir abunəni kanalıma çox görməyin. Çünki bu videoları hazırlayarkən, yəni vaxtımın böyük bir hissəsini xərcləyirəm bu videolar üçün və əgər videolarımı bəyənirsinizsə, daha çox belə videolar görmək istəyirsinizsə, kanalıma abunə olun və videolarımı da bəyənin ki, mənim də tez-tez video atmaq üçün bir səbəbim olsun. İndidən təşəkkürlər, minnətdarım. The largest city on the Caspian Sea and of the Caucasus region. Xəzər dənizinin və Qafqaz regionunun ən böyük şəhəridir. It's an ancient city and it's located 28 meters below the sea level. Qədim şəhərdir və dəniz səviyyəsindən 28 metr aşağıda yerləşir. The inner city of it along with the Şirvanşah's palace and Maiden Tower was inscribed as a UNESCO, United Nations Educational, Scientific and Cultural Organization, World Heritage Site in 2000. Onun içəri şəhəri Şirvanşahlar Sarayı və Qız Qalası 2000-ci ildə UNESCO-nun Ümumdünya İrsi siyahısına daxil edilmişdir. The city is the scientific, cultural and industrial center of Azerbaijan. Şəhər Azərbaycanın elm, mədəniyyət və sənaye mərkəzidir. It hosted the 57th Eurovision Song Contest in 2012 and the first European Games in 2015. 2012-ci ildə 57-ci Avroviziya mahnı müsabiqəsi və 2015-ci ildə 1-ci Avropa oyunlarına ev sahibliyi etdi. Əlbəttə ki, bu abzasa sözü gedən şəhər Bakı şəhəridir.
Digəri də birinci abzasdakı Amerikanın bir şəhəridir. Bir dənə qaldı. 1 ilə 3. Burada məncə niyə Orleans-dır? Yəni sözü gedən şəhər New Orleans-dır. Və sonuncuda da böyük ehtimalı elə Viyana olacaq. Bəri başdan yazdım, amma tərcüməsinə biz yenə də baxaq. It's the capital of Austria and it stands on the banks of the River Danube. Avstriyanın paytaxtıdır və Dunay çayının sahilində yerləşir. It's a getaway between East and West Europe. Şərqi və qərbi Avropanı birləşdirən qapıdır. Its music, theatre, museum and parks make it a popular tourist center. Musiqisi, teatrı, muzeyləri və parkları onu məşhur turizm mərkəzinə çevirir. It has a population of over 1,500,000 and a rich history. 1,500,000-dən çox əhalisi və zəngin tarixi var. It has been the music capital of the world for many centuries. Uzun əsrlər boyu dünyanın musiqi paytaxtı olmuşdur. Mozart, Beethoven, Schubert and the Strauss family all came to work there. Mozart, Beethoven, Schubert və Strauss ailəsi ora çalışmağa gəlmişdilər. Now it is an important cultural center for art and the home of the world's most famous orchestra, the Vienna Philharmonic, the State Opera House, etc. İndi o, sənət üçün mühüm mədəniyyət mərkəzidir və dünyanın ən məşhur orkestrinin Vienna Filarmoniyasının, Dövlət Opera Teatrının və s. evidir. Əlbəttə ki, burada elə sonda Viyananın adı da qeyd olunur. Elə buradan da tuta bilərik ki, buradakı şəhər Viyana şəhəri haqqındadır. Əslində, bir baxıma ikinci çalışmanın cavabıdır deyə bilərik. Baxıram 4-də. Fill in the table according to the text. Mətnə əsasən cədvəli doldurun deyir. Asan bir çalışmadır mən deyərdim. Vaxtımı itirmək istəmirəm burada, amma yenə də başlıqları tərcümə eləsəm, bu xanada şəhərlərin harada olduğunu yazır. Yəni, ölkə olaraq haradadır bu şəhərlər. Sonra bu şəhərlərin xüsusi özəllikləri nədir? Bu şəhər nəyə bənzəyir? Və şəhərdə insanlar nələr edə bilərlər? Keçdim mən 5-ci çalışmaya. 5-ci çalışmada da əslində asandır. Deyir ki, what's the significance of these figures in the text? Yəni, bu rəqəmlərin mətnində əhəmiyyəti nədir? Əhəmiyyəti də ki, sadəcə belə deyim. Məsələn, indi burada tutaq ki, 550 min yazılıb. 550 min əhəmiyyəti odur ki, sadəcə. Burada deyirəm, New Orleans-da 550 minə yaxın insan yaşayır. Və salam, həmən cümlədir. Digər rəqəmlərdə elə. Yəni, buna xüsusi bir vaxt ayırmağa ehtiyac yoxdur. Sonra 6-da. Match the bold-faced words in the text to their definitions. Mətnə verilmiş tün şrifli sözləri mənaları ilə uyğunlaşdırın, deyir. Həmin tün şrifli sözlərə baxaq. Cosmopolitan, kosmopolit olaraq tərcümə etdim. Kosmopolit əslində mən deyərdim ki, yetərli olaraq ifadə eləmir bu sözü. Amma mənasını izah edəcək olsam, belə deyim də sizə uşaqlar. Məsələn, Bakı kosmopolit bir şəhərdir. Yəni, nə deməkdir bu? Bakıda müxtəlif millətlər yaşayır. Və burada müxtəlif millətlərin yaşadığı yerdə, müxtəlif millətlərin mədəniyyətinə hörmət edildiyi yerdə Bakı kosmopolit bir şəhər adlanır. Yəni, sadəcə müxtəlif millətlərin, müxtəlif mədəniyyətlərin yer aldığı bir şəhər, yəni çox olaraq, yəni rəqəm olaraq çox olduğu yerdə kosmopolit şəhər adlanır. Yəni, bunu ifadə edir əslində bu söz. Sonra immigrant, elə immigrant
olarak bizim dilimize tercüme edilir. Inscribe yazmaqdır. Heritage irsi, getaway də qapı deməkdir. İndi burada definitionları ilə uyğunlaşdıracaq olsaq, a place that allows you to reach a different place. Fərqli bir yerə çatmanıza imkan verən yer. Bu da getaway-dir. Yəni qapı sözüdür. Getaway. Sonra full of people from many different countries and cultures. Yəni deyir ki, müxtəlif ölkələrdən və mədəniyyətlərdən olan insanlarla dolu. Bu da cosmopolitan-dır. Cosmopolitan. The art traditions and buildings and society considers important to its history and culture. İncəsənət, adət-ənənələr və binalar və cəmiyyətin tarixi və mədəniyyəti üçün vacib hesab etdiyi yer. Bu da əlbəttə ki, irsdir. Bu da olacaq heritage sözü. Heritage. Devendində, someone who comes to live in a country from another country, bir ölkəyə, başqa ölkədən yaşamağa gələn biri. Bu da immigrantdır. Immigrant. Və geriyə son olaraq bir dənə söz qaldı. O da inscribe sözüdür. Inscribe. Və to write words in a book to honor something. Bir şeyə hörmət etmək üçün sözləri kitaba yazmaq. Okay. Keçdim 7-ci çalışmaya. Choose the odd one out. Fərqli olanı seçin, deyir qısaca. Və nəyə görə fərqli olduğunu da izah edin, deyir. Məsələn, indi birinci də cultural, mədəni, industrial, sənaye. Yəni, sənayenin sifət formasıdır. Industrial. Amma buna daha çox bilmirəm. Yəni sənayeli mi desəm tam ifadə edər etməz əmin deyiləm. Amma həm cultural sözü, həm də industrial, biri mədəni, biri sənaye deməkdir. Carnival da karnaval deməkdir. Burada mən deyərdim ki, carnival sözü, yəni karnaval sözü içlərində fərqlidir. Yəni bir ikisi sifətdir, cultural and industrial, amma carnival isə isimdir. Ondan dolayı mən bir də karnival götürdüm. Sonra 2-də old ancient. İkisi də qədim deməkdir. Modern isə müasir deməkdir. Ona görə burada modern olacaq. 3-də port cosmopolitan theatre. Port limandır, theatre də teatrdır. Amma cosmopolitan bunlardan daha fərqli bir sözdür. Ona görə burada islərində fərqli olan cosmopolitan-dır. Çünki yenə deyirəm, portla, yəni limanla teatr bir şəhərin içərisində olan obyektdir. Amma cosmopolitan həmin şəhərdə olan müxtəlifliyi göstərir. Yəni müxtəlif millətlərin yaşadığını göstərir. Dördüncüdə də Viyana, Azərbaycan və Amerika. Azərbaycan və Amerika ölkədir, Viyana isə şəhərdir. Ondan dolayı burada olacaq Viyana. Sonra 8-də. Talk about a city, a country you have visited or would like to visit. Yəni, getmək istədiyiniz şəhər, ölkə, daha doğrusu getmiş olduğunuz, ola bilər ki, hər hansı bir ölkəyə səfər etmişsiniz daha öncədən və yaxud da şəhərə, onun haqqında danışın, deyir, və yaxud da getmək istədiyiniz yer haqqında bəhs edin. Həmən yer harada yerləşirdi və nə ilə məşhurdur. Keçdim 9-cu çalışmaya. 9-cu çalışmada deyir ki, put the sentences the correct order in the conversation. Okay, indi burada deyir ki, burada olan cümlələri, yəni bu söhbət var iki nəfər arasında, Sevda ilə Şaiq arasında, bu ikisinin arasındakı olan söhbətləri düzgün ardıcıllıqla təyin etməliyik, amma bunun üçün öncəliklə gərək biz bunu tərcümə edək. Və biz bunu tərcümə etdikdən sonra baxaq görək necə bir ardıcıllıq müəyyən edə bilirik. Amma mətni buradan tərcüməsini sağda versəm məncə daha yaxşı olar.
Okey, ümidvaram yaxşı görə bilirsiniz. Deməli, şayiqlə başladıq. Why? Niyə? Sevda deyir ki, first I am going to Holland. Birinci mən Hollandiyaya gedirəm. Yenə Sevda deyir, well, then I am going to Spain and watch flamenco dancing. I like dancing a lot. Yaxşı, onda mən flamenco rəqsinə baxmaq üçün İspaniyaya gedirəm. Rəqs etməyi çox sevirəm. Sonra yenə Sevdanın cümləsi verilib. I like flowers and I want to the tulips, of course. I haven't you heard about tulips carnival in Holland. Mən gülləri sevirəm. Lalələri görmək istəyirəm, əlbəttə. Hollandiya lalə karnavalı haqqında eşitməmişsiniz. There will be beautiful tulip arrangements which are like tulip seas. Lale dənizləri kimi gözəl lale tərtibatları olacaq. The visitors love this unique flowers, flower parrot and I want to be one of the visitors. Ziyarətçilər bu unikal çiçək paradını sevirlər. Mən də ziyarətçilərdən biri olmaq istəyirəm. Sonra Şayiq deyir ki, where are you going first? Okay, birinci hara gedirsən? Yəni, deyə bilərəm ki, cümlə bundan başlaya bilər. Sonra ardınca Hollandiyaya gedər. Yəni, təxminimcə, məsələn, qoy bir dənə F-ə də baxım. Oh, yes, how wonderful, you will tell me what Holland is like when you come back. And where are you going after that? Deyir, bəli, necə gözəl, Hollandiyanın necə olduğunu mənə qaydanda deyəcəksən və bundan sonra hara gedirsən. Okey, indi mən belə təxmini bildim necə başlayacaq. Baxın, öncəliklə deyəcək ki, birinci hara gedirsən? Y ilə başlayacaq. Ondan sonra Sevda cavab verəcək ki, birinci Hollandiyaya gedirəm. Ondan sonra Şayiq soruşacaq, niyə? Niyə? Cavabında deyəcək ki, mən gülləri sevirəm, bəs Hollandiyada gül, lalə gül karnavalı var. Olacaq D. Ondan sonra da Şayiq soruşacaq ki, bəs Hollandiyadan sonra hara gedəcəksən? O da deyəcək ki, İspaniyaya gedirəm. C bununla da yekunlaşacaq. Uyğun sıralama olacaq. E, B, A, D, F, C. Və salam. Bununla da bu çalışma bitdi. Keçdim növbəti səhifəyə. Yaxınlaşdırım. Okey. Öncəliklə, burada yeni bir qayda var. Sırf həmən qayda ilə bağlı olan çalışmalardır. Birinci gəlin bir qaydaya baxaq. Aydınlaşdıraq görə bu qayda nədir? Nə məsələdir? Birinci yazıb ki, like as a verb. Bu, ingilis dilində olan like sözü fiil kimi yazıb. Bir də yazıb ki, like as a preposition. Yəni, like sözü söz önü kimi. Yəni, bilirsiniz, ingilis dilində var fiillər, bir də var söz önülər. İndi burada ikisini ayırıb. Çünki like sözü həm söz önü ola bilir, həm də fiil ola bilir. İndi deyir ki, burada aşağıda like as a verb is about pleasures and desires. Yəni, arzularımız və zövqlərimiz haqqında danışanda like fiildir. Məsələn, nümunə verib ki, what do you like? Yəni, sən nə xoşlayırsan? Deyir, I like films. Mən filmləri xoşlayıram, sevirəm. What does Jack like? Deyir, Jack nəyi xoşlayır? Deyir, o xoşlayır filmlərə baxmağı. Bu tip cümlələrdə istifadə olunur. Amma söz önü kimi yazıb ki, like as preposition is about comparisons and descriptions. Yəni, açıqlamalar və müqayisələr barəsində istifadə olunur. Yəni, necə? What is it like? Yəni, nəyə bənzəyir? Yox, nə kimidir? Ya da nəyə bənzəyir? Deyir, tell something somebody about it. Yəni, kiməsə, nə isə və yaxud da kimsə haqqında danışılanda istifadə olunur. Deyir, it's good or bad, yəni yaxşıdır ya da pisdir, böyükdür, balacadır, yenidir, köhnədir kimi. Məsələn, indi burada yazıb ki, what's London like? London nəyə bənzəyir, necədir? Deyir ki, it means describe London to me because
I don't know anything about it. Ha. Bunun mənası o deməkdir ki, yəni what is London like? Yəni mənə Londonu təsvir et. Çünki mən London haqqında çox bir şey bilmirəm. Cavab olaraq da verilib ki, oh, it's fantastic or it's quite big and it's very interesting. Yəni deyir ki, hə çox fantastik idi və yaxud da çox böyük idi və yaxud da çox maraqlı idi. Ümumən belə. İndi 10-cu çalışmaya baxsaq, elə fikirləşirəm ki, sizə daha aydın olacaq. Hər ehtimala qarşı bu cümlələrin tərcüməsini qeyd edirəm burada. 10-cu çalışmanın şərtində deyir ki, bu like feili bu cümlələrdə feil kimi istifadə olunub, yoxsa söz önü kimi. Məsələn, I like flowers, mən gülləri sevirəm. Burada konkret olaraq feildir. Yəni, bu asandır. Amma 2-də yazıb ki, there will be beautiful tulip arrangements which are like tulip seeds. Həm də burada söz önü kimi olanda tərcüməsi də kimi olacaq. Yəni, belə danışaq. Əgər like feil kimi xoşlamaqdır. Xoşlamaq və yaxud da bəyənmək. Amma like söz önü olanda tərcüməsi kimi deməkdir. Və yaxud da necə də ola bilər. İndi burada cümlədə, bu cümlənin tərcüməsinə baxanda. Lalə dənizləri kimi gözəl lalə tərtibatları olacaq. Burada söz önüdür. Söz önü. Sonra you will tell me what Holland is like. When you come back, Hollandiyanın necə olduğunu mənə qaydanda deyəcəksən. Bu da bayaqki London necədir kimi bir ifadədir. Yəni, qısacası söz önüdür. Və ən sonuncu da deyir ki, I like dancing a lot. Rəqs etməyi çox sevirəm. Bu da əlbəttə ki, feildir. Və salam. Sonra 11-ci də deyir ki, the word like can be used as verb or a preposition. Deyir ki, burada like sözü həm feil, həm də söz önü kimi istifadə oluna bilir. Match the meanings to the sentence from exercise 10. Yəni, 10-cu çalışmadan uyğunlaşdırın ki, hansı cümlələr hansı mənada işlədilib. Asandır, əslində biz müəyyən elədik. Deyir ki, nədənsə həzz almaq, nəyəsə xoşlamaq. Bu 1-lə 4-dür. 1-i ilə özü yazıb. 4-ü də biz yazdıq. Deyir ki, nəyəsə oxşatmaq, nəyəsə təsvir etmək. Nəyəsə oxşatmaq buradadır, yəni 2-dədir. Daxı deyir, lalə dənizi kimi oxşadır oradakı gülləri. Dənizi oxşadır. Bu oldu 2. Və nəyəsə açıqlayıb təsvir edir, o da oldu 3. Və salam, 11-də bitdi. Keçdim 12-yə. 12-də deyir ki, complete the sentences using like or be like in the correct tense form. Yəni, like və yaxud da be like istifadə edin, amma düzgün bir zamanda. Okey, gəlin biz də istifadə eləyək. Burada be like deyir. Be like dediyi də nədir? Am is are-dır. Yəni, o qədər də çətin deyil. Məsələn, indi burada birinci cümlədə deyir, I have never been to Baku, mən heç vaxt Bakıda olmamışam. Bax, bu buradakı ifadədir. What's London like ifadəsi? Heç nə, burada da olacaq what is like. Yəni, Bakı nəyə bənzəyir? O da deyir ki, it's a beautiful city. Yəni, bu gözəl bir şəhərdir. I love old buildings, castles and palaces. Yəni, mən deyir, köhnə tikililəri sevirəm. Qalalar və saraylar kimi. Deməli, burada da olacaq like. Sonra 3-də I am not sure if I recognize Susan. Mən Suzanı deyir tanıya biləcəyimdən əmin deyiləm. Nəyə bənzəyir? Olacaq what is she like? Sonra I really deyir mən həqiqətən tarixi deyinirəm, sevirəm. I really like history. Sonra
What your new t-shirt? Ha, dersin yeni müəlliminiz necədir? İkincisi, burada birinci de olacaq is, yəni what is your new teacher like? Yəni sizin yeni müəlliminiz necədir? Sonra what you doing in your free time? Burada olacaq. What do you like? What do you like doing in your free time? Yəni sən öz boş vaxtında nə etməyi xoşlayırsan? Və burada niyə görə do you oldu? Onun da açıqlamasını qısaca belə verim ki, bundan əvvəlki cümlələrdə adi bir to be cümləsiydi. Amma 6-cı cümlə sırf zaman cümləsidir. Niyə görə? To be cümlələrində normalda fiil olmur. Amma əgər cümlədə fiil varsa, artıq orada biz zaman işlətməliyik. Burada da like sözü fiil olduğundan dolayı biz köməkçi fiili do olaraq qeyd etdik. Və 13-cü tapşırıqda da deyir ki, bir abzas yazın. Bu abzasda the best place for summer holidays haqqında olsun. Yəni, yay tətilləri üçün ən yaxşı məkan, ən yaxşı yer. Və salam. Bu videomuzdan da bu qədər. Videomu bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Video haqqında fikirlərinizi şərh bölməsinə yazmağı unutmayın. Videonu bəyəndiysəniz bəyənin və öz dostlarınızla da paylaşın ki, onlar da bizim sayəmizdə dərslərində daha yaxşı olsunlar. Və əgər istəsəniz, burada başqa bir videom var. Burada isə hal-hazır ki, sözü gedən videonun playlisti mövcuddur. Kanala da abunə olmaq istəsəniz, bu yumruğun üstünə basıb abunə ola bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə qədər.